Bu videoda Ramiz Mehdiyev məsələsinə nöqtə qoyacağım. Qısa və konkret olacaq. Rusiyanın xidmətçisi olan Ramizə vaxtilə atam deyənlərin başında dayanan elə prezident İlham Əliyev olub. Siz hələ bu videoya baxın. Təşəkkür edirəm. Xoş sözlərə görə bizə bu mükafat münasibətilə təbrik edirəm. Çox sağ olun. Març, murç. Əlini şəkil çəkdirək. İllər öncə vəzifədən çıxardır, təmtərahla yola salır, ona atam deyir və indi niyə vurur? Çünki həm onun, həm də qohumlarının çoxlu var-dövləti qalıb. Onları əlindən almaq lazımdır. Ay nə bilim İlham Əliyevi devirəcəkmi, çevriliş? Ay toba bunların hamısı boş söhbətlərdir. Ən sonuncu düşənbədə Putindən icazəsini alıb, Ramizin qələmini sındırıb. Putin də deyib ki, Daragoy İlham i Mehriban, Azərbaycanda mənim ən əsas xidmətçilərim sizsiniz. Mənə Ramiz lazımdır daha. İstifadə eləyib tulladım, verdim sizə. Nə istəyirsiniz eləyin. Bax, məsələ bu qədər sadə və konkretdir. Xahiş edirəm bu videonu da bəyənin ki, hamı görsün, doğruları bilsin.